Paytaxtımızda tikinti bumu davam edir. İnşa edilmiş çox mərtəbəli yaşayış binaları bir tərəfdən şəhərimizə gözəllik verməklə, digər tərəfdən müvafiq norma və qaydalara uyğun tikilməməsi səbəbindən vətəndaşların haqlı narazılığına səbəb olurlar. Elə Bakı şəhəri Suraxanı rayonu Yeni Günəşli qəsəbəsi D yaşayış sahəsi 18 saylı binanın sakinləri də belə şikayətçilər sırasındadır. Onların yaşadığı binanın yaxınlığında artıq bir neçə ildir ki tikinti işləri aparılır və 2 yeni 19 mərtəbəli binalar tikilib. Növbəti 3-cü 19 mərtəbəli binanın tikinti işlərinin onların yaşadıkları köhnə tikiliyə çox yaxın ərazidə aparılması sakinləri əməlli təşvişə salıb. Onlar iddia edir ki, yeni tikilən binanın dərin özülü qazıldıqda 18 saylı binada çatlar əmələ gəlib və bina qəzalı vəziyyətə düşüb. Günəşli yaylasının qədim sürüşmə sahəsi olduğunu əsas gətirən sakinlər əmindir ki, aparılan tikinti işləri onların yaşadıqları ərazini təhlükə altında saxlayır. Tikintilər sayəsində bizim evlərimizdə, həyətimizdə, bütün binanın özündə çox təhlükəli bir çox təhlükə yaradıb da bizim evlərimiz üçün. Bizim evlərin içərisində çatlar əmələ gəlib, binanın yanları hamısı çatlayıb, çat vəziyyətindədir. Uşaqların daca burada həyətdə oynamağı, uşaq meydançasına düşməyi hər dəqiqəsi təhlükədir. Qorxuruq, uşaqlarımıza görə qorxuruq. Özümüzə valla biz rahat yatıb, rahat bu evimizdə dura bilmirik. Elə bir vəziyyətdə yaşayırıq ki, burada həyət sürüşür gedir, üzü aşağı gedir də biz özümüz sürüşkən zonasında yaşayırıq. Bax, bura bizim yolumuz idi. Buradan poliklinikaya gedirdik. Uşaqlarımız məktəbə gedirdi. Bunu buradan bağladılar. O yandan yolu bağladılar. İndi biz ora düşmək üçün gərək 1 kilometr yol qət eləyək o yandan və yaxud 1 kilometr bu binanın o tərəfindən gedək poliklinikaya. Və yaxud lazım olan yerə. Niyə bağlayıb bu yolu? Burada yaşayan insan döyüb. Bax bu uşaqlar, hani o uşaqlar, hani? Gəlin baba. Bunlar harada oynamalıdır? Bu Azərbaycan vətəndaşı döyülür. Bunlar da vətəndaş. Təcili yardım gecə bax bu binanın ətrafını görəsiniz. Bir gecə gəlib çəkəsiniz. Bunların maşınlarının əlindən bura yox bax, bura yığılmış. Belə şey olmaz axı. Biz də yaşamaq istəyirik. Biz də vətəndaşıyıq. Bu uşaq oynamalıdır orada ya yox. Bəlkə bir pütürka gəldi orada bir mənim uşağımın başına düşdü. Kim cavab verəcək ona? Şikayətçilər bildirirlər ki, Günəşli qəsəbəsinin D yaşayış sahəsində yerləşən 18 saylı kooperativ bina 1987-1988-ci illərdə sakinlərin şəxsi vəsaiti hesabına tikilib. Yeni tikililərin ucaldıldığı ərazi isə sözü gedən binanın yaşıllaşdırma, abadlıq və uşaqların oynaması üçün nəzərdə tutulan kiçik həyət yanı torpaq sahəsi kooperativin xüsusi mülkidir və bu 18 saylı binanın hüquqi sənədlərində də öz əksini tapıb. Binanın sxeminə əsasən bu ərazidə uşaq bağçası və məktəbin inşası nəzərdə tutulsa da, təəssüf ki, bu layihələr həyata keçirilməyib. Bax, bu tikinti bizim sahədə, hansı ki bina kooperativ binadır. Bu kooperativ binanın özünün torpaq sahəsi var. Bizim deməli torpaq sahəsi dövlət qanunu ilə, hansı ki biz ona pul ödəmişik, o torpaq sahəsi bizə məxsusdur. Yəni bu mənada ki, indi burada kiçik yaşlı uşaqlardır, sonra qocalardır. İndi dayanmağa yer yoxdur. Bu tikinti gələndən, bura salınandan sonra, həmi o, bax, o hazır tikinti də bizim torpaq sahəmizə aiddir. Yəni orada da bizim torpağımızı alıblar, burada da. İndi burada məsələ nədən ibarətdir? Bizim əsas problemimiz nədən ibarətdir? Bu bina burada tikiləndən sonra, bu özəl, hansı ki qazılıbdır burada bina üçün, ona görə də binanın bütün divarlarında çatlar əmələ gəlir. Diqqətimizi çəkən əsas məqam isə binada yaşayan az yaşlıların tikinti gedən əraziyə yaxın meydançada oynamaları oldu. Tikinti işlərinin aparıldığı ərazi hasara alınsa da qaldırıcı kran hərəkətdə olduğu zaman məhz uşaqların oynadığı ərazinin üstündən keçir. Mən bu məhlənin uşağıyam. O dəfə külək var idi, hə? Heç kim yox idi. Özüm tək yerlənirdim. Kran necə yerlənirdisə ürəyimdə tutub şeydi, ki üstümə düşürdü. Gözümdən yaş gəldi, az qal heybidim üstümə düşürdü. Necə qorxmaq qorxdum ki, qırandı yıxışdı. Bir adamın uşağı burada oynayır, həm də uşaqdır da. O adam buradadır. Birdən o kranla qaçsaydılar, ondan qaçsaydılar, qaçsaydılar. Birdən bura köçsəydi, o uşaqlar nə olacaqdı? Biz həyətdə oynamaya qorxuruq.
Məsələ ilə bağlı sözü gedən ərazidə yeni binaların tikintisinə icazə verən Dövlət Şəhər Salma və Arxitektura Komitəsinə müraciət etdik. Qurumun mətbuat xidmətinin rəhbəri Ramiz İdrisoğlu Günəşli qəsəbəsi D yaşayış massivi 18-ci binanın yaxınlığında aparılan tikinti işlərinin Şəhər Salma norma və qaydalarının tələblərinə uyğun olaraq həyata keçirildiyini bildirdi. Bakı şəhəri Suraxanı rayonu yeni Günəşli D yaşayış sahəsi 18 və 10 nömrəli binaların yaxınlığında yerləşən ərazidə yaşayış binasının tikintisinə icazə sənədi 18 mart 2021-ci il tarixində Dövlət Şəhər Salma və Arxitektura Komitəsi yanında Bakı Şəhər Memarlıq və Şəhər Salma Baş İdarəsi tərəfindən Şəhər Salma və tikinti normalarının tələbləri gözlənilməklə aidiyyatı dövlət qurumlarının rəyləri əsasında verilib. Qeyd edilən ünvan Nazirlər Kabinetinin 5 mart 2015-ci il 56 nömrəli qərarı ilə təsdiqlənmiş, torpaq sürüşməsi təhlükəsi olan ərazilərin siyahısına daxil deyil. Çəkiliş zamanı müşahidə etdiyimiz və narahat doğuran xoşagəlməz hallarla bağlı Fövqəladə Hallar Nazirliyinə də müraciət etdik. Sorğumuza biganə qalmayan qurumun nümayəndələri dərhal sözü gedən əraziyə əməkdaşlarını göndərərək yaranmış vəziyyəti qiymətləndirdilər. Suallarımızı Fövqəladə Hallar Nazirliyinin Tikintidə Təhlükəsizliyə Nəzarət Dövlət Agentliyi Bakı Şəhər Regional Tikinti Müfəttişliyinin rəisi Bəxtiyar Tağıyev cavablandırdı. Bakı şəhəri Suraxanı rayonu D yaşayış massivi ünvanda yerləşən 18 saylı yaşayış binasının sakinlərinin müraciəti ilə əlaqədar Fövqəladə Hallar Nazirliyi Tikintidə Təhlükəsizlik Nəzarət Dövlət Agentliyi tərəfindən qeyd olunan binanın yaxınlığında yeni çox mərtəbəli yaşayış binasının tikintisi ilə əlaqədar araşdırma aparılmışdır. Məyin edilmişdir ki, Bakı Şəhər İcra Hakimiyyətinin müvafiq sərəncamı ilə bu ərazidə yerləşən torpaq sahəsi yaşayış binasının tikintisi üçün mənzil tikinti kooperativinin istifadəsinə verilmiş və ərazidə müvafiq mühəndisi tədqiqat işləri aparılmaqla layihə sənədləri Şəhər Salma və Tikinti Məcəlləsinin tələblərinə uyğun təsdiq edilmiş və binanın tikintisinə Şəhər Salma və Arxitektura Dövlət Komitəsi tərəfindən icazə verilmişdir. Tikinti meydançasında quraşdırılmış gülləli krana gəldikdə bildirirəm ki, gülləli kranın icra sənədləri hazırlanaraq təsdiq edilmiş və kranın hərəkət trayektoriyasında mövcud tikillərin və həyətyanı sahələr üzərində yüklərin hərəkətinə qadağa nəzərdə tutulmuşdur. O ki, qaldı sakinlərin yaşadığı 18 saylı yaşayış binasının qəzalı vəziyyəti düşməsinə bildirirəm ki, mütəxəssislərimiz tərəfindən binaya baxış keçirilmiş, binanın sürüşməyə məruz qalması və bununla əlaqədar qəzalı vəziyyətə düşməsi faktı təsdiq edilməmişdir. Bugün tikinti sektorunda iri miqyaslı layihələr uğurla davam etməkdədir. Köhnə binaların yeniləri ilə əvəzlənməsi həm şəhərimizi gözəlləşdirir, həm də sakinlərə daha geniş yaşayış sahəsi ilə yararlanmaq imkanı yaradır. Əsas odur ki, aparılan tikinti işləri Şəhər Salma norma və qaydalarının tələblərinə uyğun olaraq həyata keçirilsin və ətrafda yaşayanların narazılığına səbəb olmasın. Yeni Günəşli qəsəbəsi D yaşayış sahəsi 18 saylı binanın sakinlərinin məsələsini diqqətdə saxlayacağıq.